Yevlaqda nasos stansiya yenilənərək sakinlərin və fermerlərin istifadəsinə verilib. Rayonun Qaraoğlan və Yuxarı Qarxun kəndlərində yaşayan fermerlər son illər havaların quraq keçməsi ilə əlaqədar olaraq əkin apardıqları sahələrin suvarılmasında çətinliklə üzləşirdilər. Kürt çayının sol sahilində mövcud olan bir aqreqatlı nasos stansiyası Qaraoğlan və Yuxarı Qarxun kəndlərindəki əkin sahələrini suvarma su ilə təmin edə bilmirdi. Kənd sakinlərinin müraciəti əsasında onların problemi tezliklə həllini tapıb. Artıq acı çəkilən kəndlərin sakinləri asanlıqla əkin sahələrini suvara biləcəklər. Stansiya vasitəsilə artıq biz 1000 hektarə yaxın ərazinin suvarılmasına xidmət edəcəkdir. Qaraoğlan kəndindən əlavə olaraq yuxarı Qarxun kəndin qeyd etdiyimiz 190 hektar sahəsinin suvarıldıqdan sonra digər yuxarı Qarxun kəndinin Yevlaq Mingəçevir yolunun sağ sahilində olan torpaqlarında xidmət etməyinə davam edəcəkdir. Bunun üçün nasos stansiyasından vurulan təzyiq borusu vasitəsilə vurulan sular Yevlaq suvarma sistemlərinin balansında olan torpaq məcralı qum kanalı vasitəsilə suvarma işləri həyata keçirilir. Yevlaq suvarma sistemləri idarəsi tərəfindən Qaraoğlan nasos stansiyasında ikinci aqreqat, sovurma və vurma boruları, yeni elektrik avadanlıqları 80 metr uzunluğunda 530 mm-lik boru xətti quraşdırılıb. Üzərində siirtmə əks klapan da yerləşdirilib. Hazırda Kür çayından götürülən su yüksək təzyiqlə kanala, kanaldan isə əkin sahələrinə çatdırılır. Kənd sakinləri və fermerlər növbəti ildən əkin sahələrinin ərazisini daha da artıracaqlarını deyirlər. Neçə illərdir 120 ailənin 190 hektar sahəsi susuz qalmışdı. Adətən bizim kəndin əhalisi Şirvan kanaldan su götürürdü. Orada da su azaldığına görə biz məcbur olduq, rəhbəriyə müraciət elədik və müraciətimizə tezliklə cavab aldıq. Bu su nasos stansiyasının istifadəyə verilməsi bir daha onu göstərir ki, ərazidə inşallah məhsuldarlıq yüksələcək. Cəmaatın, insanların, kənd təsərrüfatla məşğul olan insanların həyat səviyyəsi yüksələcəkdir. Qeyd edək ki, bugünə kimi əkilən bitkilərin suvarılmasında ciddi bir problem yaşanmayıb. Rayonda bu il pambıq, taxıl, yem bitkiləri, yonca və bostan tərəvəz bitkiləri də əkilib.